Hemodializ şöbəsində 11 aparat olmaqla 59 xəstəyə dializ tibbi xidmət göstərilir. Xəstəxanada dializ xəstələrinə hər bir şərait yaradılıb. Onlar lazımi dərman preparatları ilə təmin olunurlar. Xəstəxanada 3 növbəli iş qrafiki yaradılıb ki, bu da xəstələrə lazımi tibbi yardım göstərir. Xəstələr yaradılmış şəraitdən razılıqlarını bildirdilər. Dövlətimizin səhiyyə göstərdiyi qayğının nəticəsi olaraq 2013-cü ildən xəstəxanamızda dializ şöbəsi fəaliyyət göstərir. Hal-hazırda şöbəmizdə 11 aparat vasitəsilə 59 xəstəyə tibbi xidmət göstərilir. Bəzən 2 növbə, bəzən 3 növbəyə hətta həkimlərimiz qalır ki, xəstələrə lazımi tibbi yardım göstərilsin. Ölkə başçısı Cənab İlham Əliyevin səhiyyə sahəsində apardığı uğurlu siyasətin bariz nümunəsidir ki, xəstələr tam pulsuz hemodializdən yararlanırlar. 3 ildir ki, mən bu mərkəzdə dializ alıram. Mən çox razıyam həm həkimlərimdən, həm tibb bacısından, həm xadimədən. Hamısından olduqca razıyam. Mən bundan da əlavə xarici ölkədə dializ almışam. Ancaq burada gördüyüm qayğını heç bir yaxşı görməmişəm. Bizə çox gözəl, çox səmimi mehriban məsləhətlər bizə. Çox gözəl qayğımıza qaldılar. Həmişə bizim əzizimiz çəkiblər. Ona görə ona təşəkkür edirik. Yaxın gələcəkdə xəstəxanaya yeni aparatların gəlməsi də gözlənilir. Xəstələr əvvəl Bakı şəhərində və Şirvan şəhər xəstəxanasında dializ alırdılar ki, bu da onlara çətin olurdu. Elvin Qudratov, Səmir Şahlaroğlu, Dünya TV, Səlyan.